Şəhidlərimiz Həsən Ağa Abdullazadə və Pərvin Məmmədov haqqında danışacağıq. Dünyaya bugün için gelmişdi. Qalib ordunun şəhidləri oldu bunlar. Pərvini özüm üçün yox, vətən üçün böyütdüm. Evə getdi, elə bir seçmandan ayrılmır. Bu uşaq bizim deyildi. Bu, vallah billah, bu Allah'ın amanatıydı. Bir qadamızın növələvi zabitlerine. Vətən sevgisi onu daşır. Mənlə yaşamırsa hesabsa tarixdə yaşasın. Bazar ertəsi saat 20:30-da Vətən haqqı verilişində.